Yeni Bakı proqramının açılışı hamımızın ürəyindəndir. Mən elə gəlir ki, Bakıda elə bir adam tapmaq olmaz ki, elə bir ev tapmaq olmaz ki, orada bizim Bakı proqramının açılışını sevinməsin. Çünki bu proqramı çoxdandır gözləyirdik biz. Düzdür, bizim birinci proqramımız da var. Amma belə baxanda, məsələn, iki mərkəz proqramı olduğu halda bizim bir proqramımız, mən elə gəlir ki, Azərbaycan üçün bu düzgün deyil. Ona görə də indi hal-hazırda Bakının ikinci proqramı açılır, Azərbaycan televiziyasının. Bu, böyük bir, sevindirici bir haldır. Biz ürəkdən təbrik edirik Yeni Bakı proqramını. Ona böyük uğurlar arzulayırıq, səadətlər arzulayırıq. Özümüzə oxşayan verilişlər görməyə çox şad olardıq. Mən isə Bakı studiyasıyla ilk görüşümü istərdim mənim ilk addımlarımdan, ilk mahnılarımla başlayım. Zəhmət olmasa, əgər mümkünsə, mənim ilk dəfə oxuduğum mahnılardan birini Bakı studiyasında səsləndirəsiz. Eklenip göğde durma, dağda çağlayan bulan, taşlar ağlayan bulan. Köç benim kalbime köç, köç benim kalbime köç. Çaydaşı, çaylakdaşı, çaylarımın gözyaşı. Göy gölün göy yolları, Şirvan'ın narkaları. Köç benim kalbime köç, köç benim kalbime köç, köç benim kalbime.